Bir daha salamlamaq istəyirik qonağı bizim bazada və ümumiyyətlə maraqlı olardı ki, təəssüratları necədir və bu barədə ətraflı bir məlumat öyrənmək istəyərdik. Atletico Madrid klubunun nümayəndəsi kimi mənim üçün bu bir fəxrdə gəlib, yəni Azərbaycanla, şəhərlə və klubun infrastrukturuyla tanış olmağım və yəni çox şad oldum, yəni klubun belə yəni səbirli prezidentinə tanış olmağım. Con un dueño lleno de pasión por mejorar, eso es lo más importante. Vuestro presidente. Yəni tanıdığımdan sonra mən bildim ki, yəni Hafiz müəllim istədiyi səviyyədə artıra bilər, inkişaf etdirə bilər futbolu, istəyə göstərir komanda inkişafı üçün. Bu nəzərdən deyə bilərəm ki, yəni istədiyi qədər inkişaf etdirə bilərlər. Que lo primero lo ha cumplido, pues no tienes más que Avropada yəni elə klublar var ki, bunun kimi yəni infrastrukturu yoxdur, bu kimi şərait yoxdur klublar üçün. Və yəni deməsəm ki, Hafiz müəllim çox yaxşı nəzər yetirib, yəni ki, əsas hamısını aşağıdan başlayıb, yaxşı infrastrukturadır. Onu düzəldəndən sonra, yəni artıq sonra oje futbolun inkişafından danışmaq olar. Hacer las instalaciones y después mejorar en lo deportivo, no tengo ninguna duda que lo va a conseguir.